Şamaxı rayonu ərazisində fəaliyyət göstərən meteoroloji Doppler radarkatorundan izlənilən atmosfer proseslərinə əsasən 12 oktyabr saat 17:00-də 250 kilometrlik radiuslu ərazidə buludlu hava şəraiti üstünlüyü təşkil edir. Əsasən yağmursuz hava şəraiti qeydə alınır. Radar məlumatlarına əsasən şərq ərazilərində mülayim şimal küləyi izlənilir. Radarın proqnostik məhsullarına əsasən, yaxın 2 saat ərzində Şamaxı rayonunda fəaliyyət göstərən radardan 250 kilometrlik məsafədəki rayonlarda buludlu hava şəraitinin davam edəcəyi, əsasən yağmırsız keçəcəyi proqnozlaşdırılır.